Xoşbəxtsənmi, Mənzurə? Mən Belə də. Əslində xoşbəxtəm. Hansı sferada? Şəxsi həyatda mı? Yox, Karyerada? şəxsi həyat yox da, onu çıxırıq. O Apatullah, heç. hə? Bəli, bəli. Şəxsi həyat yox, amma sənətdən, məsələn, xalqın məni istəməyindən, İstəməyindən. yəni bu xoşbəxtliklər var məndə. Canım Bax, Mənzurə, qadının şəxsi həyatda şansı gətirməməyi onun özündən asılıdır, yoxsa qarşıdakı əks cinsdən? Mənə elə gəlir ki, özümdən asılıdır. Özündən. Bəli, əlbəttə. Nəyi səhv etdin ki, xoşbəxt ola bilmədin? Hə, vaxtında bəli, səhv eləmişəm. Bəli, səhv eləmişəm. Gərək eləməyəydim. Bəlkə də qismət belə imiş. O sən istədin, istəmədin qismətin alında Qismət. yazılan odsa, məcbursan onu eləməyə də mənə belə gəlir. Amma deyir yenidən də olsaydım o səhvləri eləməzdim də. Aa.